Dikkat! Bu videoda söyüş olacak. Ona göre söyüş eşitmek istemeyenleri, uşaqları, söyüş eşitmek istemeyen hanımları videodan uzaq etsiz yaxşıdır. İlham Əliyev, xüsusən sən bax. Bax sən bax bu videoya. Çünki sənin varlığı yoxu arvadını sikəcəm sən İlham Əliyev. Sən bax buna. Əli Nağıyev, sənin arvadınız kim? Sənin qızlarınız kim Əli Nağıyev? Sən bax bu videoya. Mən belə söyüş söyməmişdim. Siz söydürdünüz bunu. Vilayət Eyvazov, sənin də hər bir şeyiniz kim? Doğanınızın ağzınız kim Vilayət Eyvazov? Hə? Sən də yaxşı-yaxşı bax bu videoya. Keçim səbəblərinə. Səbəbləri bilirsiniz nədir? Səbəbləri də odur ki, mən Cəllabadda xalqın problemlərini işıqlandırıram 9 ildir. Kimsəyinə söyüş diliyle danışmamışdım. Belə bir video çəkib, kiminsə namusunu, var-yoxunu söyməmişdim. Bu ilk dəfədir. Və yeni başlayır bu məsələ. Proses yeni başlayır. Fərqli-fərqli söyüşlər görəcəksiniz siz. Baxın, keçirəm məsələyə. Cəllabadda polis öz başınalığından yazıram. Polis məni təhqir elətdirir. Polis məni təhqir elətdirir. Cəllabadda Cahangir adında biri var. Kitabxana işlədir. Nə edib? Yaşlı bir adamdır. Polis ona tapşırıq verir. Məni və Avropada olan bir çox blogerləri çox pis söydürür. Bunu eləyən. Cəllabad polisidir. Sonra o Cahangirlə bərabər unutmadan qoy bunu da deyim ki, Vaqif var. Bünyatov. Voleybol müəllimi olub. Nə edib? O var yoxun sikdiyimə də Avropadakıları söydürən yenə də polisdir, polis rəisidir. Polad Qarayev, bunların başında sən durursan, sənin məktəbli qızınız kim Polad Qarayev? Sənin var yoxunuz kim Polad Qarayev? Sənin haqqında yazı yazmışdım, o girib sənə, rüşvətlə arvadına, qızına paltar alan məmur evində fahişə saxlayır, bu mənim statım deyil. Bu, Viktor Hugo'nun statıdır. Bütün dünyada keçərlidir. Sənin üçün də keçərli olsun. Sən evində arvadıva, uşağıva paltar alıbsan, o məktəbli qızıva paltar alıbsan, ha? Bax, sən evində fahişə saxlayırsan. Çünki okullarda o bir çox kişinin əməyi var. Keçirən məsələyə, sonrasına, bax, Cəllabad bazarının rəhbəri Rizvan. Rizvan, sən alkaş kişidirlığın birisən, bilirəm sənə. Bax, deyirəm sənə. Mən bazarın haqqında zaman-zaman paylaşmışam. Sən oradan pul qazanırsan, sən oradan iş görürsən, cəmaatın ayağının altını, zibilini təmizlə deyə mən sənə dəfələrlə, bu birinci dəfə deyil. Yenə də paylaşdım və satirik olaraq qulağını dartaram dedim. Orada təhqir, söyüş yox idi. Sənin qohumların, sənin yaxınların gəldi inboxda məni təhqir elədi. Ondan sonra götürdülər, yorumlarda ağızlarına gələni yazdılar, keçirdilər mərhələni söyüş mərhələsinə. Mənsə hesab edirəm ki, mənsə düşünürəm. Bax, Rizvan, sənə deyirəm. Rizvan və Rizvanın qohumları, bax, baxın deyirəm, sizə deyirəm bunu. Rizvanın mənim bu gün Cəllabadda gedib profil açılıb, mənim söydürülməyimdə zərrə qədər Rizvanın əlaqəsi varsa, Rizvan, sənin hər bir şeyiniz kim? Sənin arvadınız kim? Sənin qızınız kim? Sənin ölüvün corunsu kim? Necə ki, Atovun qəbrini gəldilər, mundarladılar vaxtında. Bax, məni danışdırmayın. Mənim 37 yaşım var, mən uşaq deyiləm. Nələrdən keçmişəm? Gedin Cəllabadlarda, Cəllabadda məni tanıyanlardan soruşun. Bakıda məni tanıyanlardan soruşun. Bu yol ki, siz seçibsiz, kim seçib? İlham Əliyev bunu 5-6 il öncə seçdiyi və İlham Əliyevin bugün var yoxu söyləməsini sosial şəbəkələrdən kimsə yığışdıra bilmir. Bugün mən də qoşuldum ona. İlham Əliyev, kimsənin var yoxuvu, bax bu olanlara görə. Mən söymürdüm, sən söydürdün. İlham Əliyev, kimsənin hər bir şeyi. İlham Əliyev, sənin, doğanıbın ağzınız kim, ölübün görünüz kim İlham Əliyev. Bax indi, baxın, görün. Baxın, görün ki, bu proses hara gedəcək. Bax, bu olanlara görə, Cəllabadda olanlara görə istəmirsiniz, hamısını çağırmalısınız, həddin bildirməlisiniz ki,
Tural Həsənzadəni söydünüz, bu proses başladı və proses başqa yerə gedəcək. Nə edəcəm İlham Əliyev? Deyirəm, sənin qəhbə qızların, sənin qəhbə arvadın hər ay sülənir şeydə, Parisdə, qəhbə, it kimi sülənir sənin arvadın. Gəlib burada Fransanın markalarına pullar xərcləyir, Azərbaycanın sərvətini xərcləyir. Gedəcəm ora, mən Tural Həsənzadə, 5 il bilirəm. Və o bildiyim dillərdə sən qəhbəni bütün şeylərdə tanıdacam. Ürəyim istəyən yerlərdə də söyləyəcəm. Qoy çək buradan unutmadan deyim. Sənin arvadın qızlarını, gedəcəm bax telefonumu, kameramı, yanında dostlarım da olacaq. Bilirsən kimdir mənim dostlarım. Bilirsən mən bu prosesə necə əvvəlindən başlamışam, dəstək olmuşam. Bugün mənim dostlarım da Avropada mənə dəstək olacağını bilirəm. Hər birimi. Kimsə mənə belə dəstək olmasa, mənim əlimdə olan media platformaları ilə mən səni göstərəcəm yerim İlham Əliyev. Məsələ budur ki, sənin qızlarımı gedəcəm, tutacam, üzlərinə deyəcəm. Fransız dilində söyləyəcəm, ingilis dilində söyləyəcəm, ispan dilində söyləyəcəm, alman dilində söyləyəcəm. Bütün dünya mediyası görəcək ki, bax, Əliyevin arvadı, uşağı Avropaya gəlir, onları burada necə təhqir edirlər, necə söylürlər. Deməli, bu adamları Azərbaycanda sevmirlər. Bəli, Azərbaycanda səni kimsə sevmir. Sən polis gücünə qalırsan. Bax, yenə də qayıdıram həmən polis məsələsinə. Cəllabat polisi. Cəllabat polisi deyir, işgəncə edəcəm, insanlara zülüm edəcəm, kimsə dinməyəcək. İlham Əliyev, ümumiyyətlə bu prosesin önünü sən açırsan. Sən açırsan ki, Azərbaycanda jurnalistləri həbs elədin. Söz azadlığı vermədin. Al sənə gəldi. Bundan sonra bu təpkidə, bu yöndə söhüşlər olacaq. Ardı var, məni izləyin.